Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. İyulun 12-sində Ermənistanın Azərbaycanın Tovuz rayonuna başlatdığı hücum və iki ölkə arasında yaşanan gərginlik dünya ölkələrinin də duruma münasibət bildirməsinə səbəb olub. Səudi Ərəbistanının Azərbaycandakı səfirliyinin Xarici İşlər Nazirliyinə göndərdiyi notada İslam Əməkdaşlıq Təşkilatının Ermənistanın son təxribatı ilə bağlı elan etdiyi mövqeyinin bütün müsəlman dünyasının mövqeyini ifadə etdiyi bildirilib. Bu barədə Xarici İşlər Nazirliyinin Mətbuat Xidmət İdarəsinin rəisi Leyla Abdullayeva Twitterdə paylaşım edib. Qeyd olunub ki, səfirlik Dağlıq Qarabağ münaqişəsinin Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurası və İslam Əməkdaşlıq Təşkilatının qətnamələri əsasında Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunmasını dəstəklədiyini bir daha bəyan edib. Yeri gəlmişkən, Ermənistanın Azərbaycana təcavüz hücumlarından sonra rəsmi Bakı və İrəvan arasında yaşanan gərginliyə Gürcüstan, Ukrayna, Azərbaycan və Moldovanın yer aldığı QUAM təşkilatından da fikir bildirilib. QUAM-ın rəsmi Twitter hesabında təşkilatın Azərbaycan xalqı ilə həmrəy olduğu dilə gətirilib. Stat, QUAM katibliyi həlak olan Azərbaycan hərbçilərinin ailələrinə dərin hüzünlə başsağlığı verir və Azərbaycan xalqı ilə həmrəylik içərisində olduğunu vurğulayır. Statın sonu. Azərbaycan ordusu Ermənistana daha bir zərbə endirib. Məlumata görə Azərbaycan ordusu düşmənin hərbi nəqliyyat vasitəsini və səhra idarə etmə məntəqəsini məhv edib. Bu barədə Müdafiə Nazirliyinin saytında yerləşdirilən açıqlamada bildirilir. Məlumata görə cavab zərbəsi Ermənistan silahlı qüvvələrinin bölmələrini Naxçıvan istiqamətində atəşləri dayandırmasına vadar etmək və cəza tədbirləri məqsədi ilə komanda müşahidə məntəqəsində hərəkət edən hərbi nəqliyyat vasitəsi və səhra idarə etmə məntəqəsi hərbi bölmələrinin sərras atışı ilə məhv edilib. Hərbi texnikadan söz düşmüşkən, Türkiyə Silahlı Qüvvələrinə məxsus pilotsuz uçan aparatlar, yəni PUA-lar, Türkiyə-Ermənistan sərhəddində nəzarət uçuşları həyata keçirib. Nəzarət uçuşlarına adi PUA-larla yanaşı silahlı PUA-lar da qatılıb. Qeyd edək ki, Ermənistanın Gümrü şəhərində yerləşən Rusiyaya məxsus 102 saylı hərbi bazanın helikopterləri 2 gündür Ermənistan-Türkiyə sərhəddi boyunca keşikçi uçuşları həyata keçirir. Azərbaycanda koronavirusla bağlı vətəndaşların dövlət tərəfindən alınan önləmlərə əməl etməsi üçün məsuliyyətə cəlb etmə tədbirləri davam etdirilir. Rəsmi məlumatlara görə koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə Bakı, Cəlilabad, Gəncə, Lənkəran, Masallı, Mingəçevir, Sumqayıt, Yevlax şəhərlərində və Abşeron, Bərdə, Xaçmaz, Göranboy, Göygöl, Samux, Siyazən və Şəki rayonları ərazisində tətbiq edilmiş, sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına görə 14 iyul 2020-ci il saat 00:00-dan 15 iyul 2020-ci il saat 00:00-adək olan müddət ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 894 nəfər Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211.1-ci sərnişin daşımada istifadə olunan taksi və avtobuslarda tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilmədiyinə görə 147 nəfər həmin məcəllənin 211.2-ci eyni əməllərin il ərzində təkrar törədilməsinə görə isə məcəllənin 211.3-cü maddəsi ilə 2 nəfər olmaqla ümumilikdə 1043 nəfər iştirakçı inzibati məsuliyyətə cəlb edilib. Bu barədə Baş Dövlət Yol Polis İdarəsindən məlumat verilib. Bildirilib ki, qeyd olunan müddət ərzində Bakı-Quba yolunun 52-ci kilometrliyində yerləşən karantin keçid postundan 50-si rayon, 90-ı paytaxt istiqamətində olmaqla 140, Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrliyində yerləşən postdan 20-si rayon, 50-si paytaxt istiqamətində olmaqla 70, Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrliyində yerləşən keçid postundan 85-i rayon, 50-si paytaxt istiqamətində olmaqla 135 avtomobil geri qaytarılıb. Ümumilikdə 345 nəqliyyat vasitəsi ilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.